Bugünkü gündə Babra İcra Sabirabad rayonunun İcra Hakimiyyətinin qabağında yəni bugünlərim həmin o mağlubara mən Allah haqqı özümü yandırıb öldürəcəm. Bax imanla voy. Bax bugünlərim burada. Bu da icra başçısının qarşısı. Yəni bura haqqı özümü yandırıb öldürəcəm. Başçı deyir ki, neçə medalın var? Burada hanı 3 medal var burada işte. Sənin də. Məndə 8 dənədir. 5-inin vəsiqəsi burdadır. Cəfərov Elvin Zakirovlu Qubadlının azad olunmasına görə medalı. 1 bağetdi. Cəfərov Elvin Zakirovlu Laçın azad olunmasına görə medalı. Laçın əmirsiz girən qardaşlardan oğlu biz. Füzulunun azad olunmasına görə medalı. Cəfərov Elvin Zakirovlu. 3 Sonra qardaşım. Bu mənim fəxrimdir. O heç o indi deyəsən. Cəfərov Elvin Zakirovlu Xocavəndin azad olunmasına görə medalı. 4 5-ci medal qardaş. Cəfərov Elvin Zakirovlu vətən uğrunda şəhidə verilən medal. İndi mənə tut üzümə bax. İndi mən yəqin ki görürsüz də silimi, sifətimi, yəni şükür indi yaxşıyam da ağzımdan soxumdan. Allah'ım iş. Yəni çox can qoyduq, çox əzab, əziyyətlər çəkdik. Sadəcə başçının da qəbulunu elədim. Biraz yaxınlaş bax. Buyur. Başçıya da elədim bunu bax. Başçının valla ən balacasının, körpə balanın onun əzizlərində o belə olsun elə səhv çıxmaz. O balalar da bizim əzizlərimizdir, ona görə can qoymuşuq. Yəni belə də biz qoymalıyıq, evimizi hiç girmək lazımdır. Niyə? Başının qəbuna çıxmaq olmur. Niyə? Əstağfurullah, üzr istəyirəm xalqım, imamdır, peyğəmbərdir. Niyə? Ocaqdır. Niyə çıxmaq olmur? Niyə? Axı səbəb nədir? Axı iki körpəmə. İki körpəmi. Yox, şərəfsizlər ona görə. Ailəmi, xəstəxanamı qoydum, getdim. Hətta mən getdim döyüşə, Laçına girəndə anama zəng edim, sütüyü mənə hal edilər. Gidib bilmirəm, səsin yavaş gəlir. Mən anam beyləqanda pambıq girdi. Pambıq əkmişdim özüm, öz pambığımı uğurladılar. Mən billah nağaracam. Allah hamımızı canını sağ eləsin. Bağlarınız nə fərq edir, bağlarım eləcəyin ki, xahiş edirəm. Bax, indi çəkildi, bir nəsəsdə ayın. Bugün ayın 10-u, hansı ayın? İyul. İyulun 10-u. Qurbanlıqdır bu gün. Bəli. Bu gün qurbanlıq günü qurban gedirəm. Qaqa, başqa dönüm o yat şey, TikTok-a qurban olum. Kasıblar, xahiş edirəm. Baluz nəfərgini mən də eləcəyəm. Həyatda hər tərəfli qollarımı sındırdılar. Son sözü. Dizimi ataram, başımı atam, qoymaram heç vaxt heç kimin qabağına. Amma mə dünənlərim yəni o dərinliyində sındırmağın yeri yox idi. Yaxşı. Nə bilim, Allah hamımızın canı.